Valideynlər dəstə iştirak etmək davamiyyəti aşağı olan övladları üçün 100 manata yaxın cərimə ödəməli olacaqlar. Ölkəmizdə təhsildə yayınan şagirdlər üçün cərimə tətbiq olunacaq. Özü də nə az, nə çox 100 manat. Müxtəlif sahələrdə cərimələr görmüşdük, eşitmişdik. Amma təhsildə cərimənin tətbiq olunacağını eşitmək isə biraz təəccüblü oldu. Bəs maraqlıdır. Bu cərimə təhsilimizə nə verəcək? Ümumiyyətlə, yeni qərar şagirdi məktəbə gətirə biləcəkmi? Orta məktəblərdə dərs buraxan şagirdlərin valideynlərinə 100 manat cərimələməsinə dair İnzibati Xətalar Məcəlləsində Milli Məclisdə irəli sürülən dəyişiklik təklifi cəmiyyətdə bir mənalı qarşılanmayıb. Əksər insanlar sözü gedən təklifin istənilən effekti verməyəcəyini düşünürlər. Eləsin var imkanı gendi 100 manatı versin, heç uşaq dərsə gəlmədi, məktəblər biləsinlər də. Düzgün deyir axı. Cərimə nədir? Dərsə getməyən uşaqlar və dərsdən qaçır, başqa yerə gedir. Bəlkə dərs olar biraz. Mən hesab edirəm ki, təkcə dərsə getməmək yox, elə siqaret çəkməyə görə də cərimələnmə oldu valideyni. Dünyanın müxtəlif ölkələrində dərsə getməyən uşaqlar üçün müxtəlif cəzalar nəzərdə tutulub. Qonşu Türkiyədə bu cəza sistemi çoxdan tətbiq olunur. Ölkənin bəzi bölgələrində məktəbə gəlinməyən hər gün üçün 15 lirə məbləğində pul cəzası müəyyənləşib. Bəs bizdə necə? Bu dəyişiklik şagirdlərin dərsə davamiyyətinə nə dərəcədə təsir edəcək? Təhsil Nazirliyində məsələyə münasibət bildirməyə də çətinlik çəkirlər. Qurumun mətbuat xidmətindən bildirdilər ki, bu barədə onlara yenicə məlumat daxil olub. Bu səbəbdən də məsələnin nə yerdə olduğunu tam araşdırmaq mümkün olmayıb. Cərimə olunmaz. Təhsil Şurasının sədri Əjdər Ağayev isə deyir, bu təklif təhsil sistemi üçün yaxşı heç nə vəd etmir. Yaxşı olardı ki, bu layihənin hazırlanmasına elə təhsil mütəxəssisləri dəvət olunardı. Əgər cərimə ilə bu uşaq zorla məktəbə gəlirsə, nə qavraya bilər? Nə maraq ola bilər? Elə gəldi, oturdu, vaxt keçirdi, getdi. Bizə isə məktəbə gələn uşağın savadlanması lazımdır, öyrənməsi lazımdır, biliklərə yələnməsi lazımdır, onun fəaliyyəti lazımdır. Deməli, uşağı zorla məktəbə gətirmək absurd haldır. Ekspertlər deyir, dərsə davamiyyət məsələsi orta məktəblərin ən ciddi problemlərindən biridir. Cərimə ilə bağlı layihənin hazırlanmasından əvvəl dərsdən yayınmanın səbəbləri araşdırılmalı idi. Cərimə yaxşı metod deyil. Məktəb rəhbərliyi bir uşağın belə dərsdən yayınmasına imkan verməməlidir. Təhsil müəssisələrinin əksər rəhbərləri də hesab edir ki, şagirdə 100 manat cərimə etməklə məktəbə cəlb etmək olmaz. Bunun digər həll yollarını tapmaq lazımdır. Bunu valideyn verəcəksə, nə üçün öz maliyyəsinə ziyan vurmalıdır? Şagird məktəbə gəlməlidir. Təbii məktəbə gəlirsə şagird, valideyn bu 100 manatı verməyəcək. Hansı valideyn istəyər ki, ayda 100 manatını və yaxud da ki, qayıbların sayı olan şagirddən ötəri mən aparım 100 manat məktəbə verim. Hər sinifdə bir uşaqdır, iki uşaqdır, xəstəliyi var, icazəsi var. İdman yarışında iştirakinin məktubu ilə əminə gəlib iştirakinin şagirdlərimiz də ola bilər. Amma şagirdin məktəbə mütəmadi davamiyyəti məcburidir. Dərsə gəlməyən uşağa görə 100 manat cərimə söhbəti digər bir məsələni, repetitorluq məsələsini gündəmə gətirdi. Yəni, daha çox repetitor yanına gedən uşaq dərsdən yayınır, dərsə getmir. Hər zaman aktual olan məsələ, şagirdin repetitor yanına gedməsi nə qədər vacibdir? Ümumiyyətlə, bu gün repetitorsiz mümkündür. Biz öz dövrümüzdə elə bir şey olmuyor baxın. Valideyn əgər müəllimlərə etibar eləmirsə, məcburiyyət qarşısında bəlkə qalır repetitor. Məktəbdən kənar hazırlıq olmamalıdır. Əvvəlki dövrlərdə biz necə hazırlaşmışdıq? Fərdi məşğul olma, uşaqlara olan sevgimə irəli gəlir, birincisi budur. Müsahibim Mehbarə müəllimə uzun illərdir repetitorla məşğul olur. Deyir, hər müəllim repetitor ola bilməz. Repetitor olmaq üçün müəllimdə xüsusi bacarıq və intellekt olmalıdır. Valideynlər öz təşəbbüsü olur ki, müəllimə istəyirik ki, dərsdən sonra uşaqla məşğul olasınız. Ya evdəmi, ya bir yerdə. Repetitoru hər bir müəllim risk edib götürür bu sözü. Yəni bu məsuliyyəti götürmür üzərinə ki, yəni birdən hazırlayaram, nəticəsi olmaz. Valideyn narazı qalar. Bir reallıq var ki, ölkəmizdə repetitorsuz universitetə daxil olmaq müşkül məsələ çevrilib. Repetitorluq o qədər yayılıb ki, məktəbdən əlavə xüsusi müəllim yanına getmədən universitetə daxil ola bilmək xəyalımızdan belə keçmir. Bəs maraqlıdır, görəsən illər öncə heç bir repetitor yanına getməyən insanlar tələbə adını necə qazanıblar? Repetitorluq ötən əsrdən mövcuddur. Amma o adam ki, elmə getmək istəyir, bilini dərinləşdirmək istəyir, 5, 10, 50, 100, bu qədər repetitor yanına gedərdi. İndi isə 100 minlə repetitor yanına gedirlər. Çünki məktəb vəzifəsinin öhdəsindən gəlmir. Məktəb vəzifəsinin öhdəsindən gəlmir, repetitorla gəlir. Repetitor yanına gedir və ali məktəbə qəbul olur. Amma bu da olur bir tərəfli hazırlıq. Dünyanın əksər ölkələrində valideynlər öz övladlarını universitetlərə hazırlamaq üçün və ya uşaqların daha yaxşı təhsil alması üçün repetitorlara müraciət edirlər. Bizdə də bu var. Ekspertlərin fikrincə, repetitorluğun aradan qaldırılması heç bir fayda verməz. İnzibati yollarla repetitorluğun aradan qaldırılması mümkün deyil. Repetitorluğun aradan qaldırılması üçün ilk növbədə bəzi zəruri məsələlər həll edilməlidir. Təhsilin keyfiyyəti artırılmalıdır, sosial məsələlər həll edilməlidir, müəllim-valideyn əlaqələri genişləndirilməlidir. Hər bir ailənin, hər bir şagirdin öz arzusu var.
Hər bir ailənin öz maliyyəsi var. Mənim fikrimcə, məktəbdən şagird bəhrələnirsə, qane olursa, repetitor müəllimi ehtiyacı varsa ola bilər. Repetitorluğun ləğv olunması dəfələrlə gündəmə gəlsə də bu məsələ indiyə kimi həllini tapmayıb. Repetitorluğun ləğvində ən optimal yol kimi məktəblərin 12 illik sistemə keçməsi göstərilir. Bu zaman məktəblər 10 il icbari, 2 il isə ali məktəbə hazırlıq istiqamətində fəaliyyət göstərməli olacaq. Biz əleyhinəyik ki, repetitorluq məhz tədris prosesi hesabına mümkün olsun. Mübarizə aparırıq ki, məktəblərdə tədris prosesi vaxtı şagirdlər məşğələlərdən ayrılıb repetitor yanına getməsinlər. Əlbəttə, dərslərdən sonra, məşğələlərdən sonra əgər bu onlar əlavə bilik əldə eləmək, əlavə bacarıq əldə eləmək istəyirlərsə, daha dərindən biliklərə yiyələnmək istəyirlərsə, bu onların öz seçimidir. Repetitorluq müəllimlər üçün əlavə qazanc mənbəyi olmaqla yanaşı, bəzi müəllimlər üçün isə son zamanlar bir dəf formasına çevrilib. Yəni, müəllimlər qonşudan geri qalmayım deyib repetitorluğa başlayırlar. Yəni, sadələ desə, demək istəyirlər ki, bunu mən də bacarım. Amma bütün bacarıqlar təhsilimizin inkişafına yönəlsə, bundan hamımız qazanarıq. Mürvət Sarıkoğlu, Royal Muğanlı, Elgün Ümmətov, xüsusi olaraq hər həftə üçün.